Bu videoda biz hazırda Denver incəsənət muzeyində nümayiş etdirilən paonu boyunbağı haqqında danışacağıq. Qeyd etdim ki, bu əşya ilə bağlı ən diqqət çəkici məqam onun üzərində 34 ayı çaynağının yer almasıdır. Bu ayı cinsi düzənlik bir ərazidə yaşayır və onlar olduqca güclü və nəhəngdilər. Ayılar güc ifadədən heyvan olduqları üçün insanlar onların çaynaqlarını toplamaqda maraqlı idilər. Bu əşyanın hazırlanması üçün ən azı 6 ədəd ayı ovlanmışdır. Əşyada ay canaqlarından əlavə fil süyündən və susamru dərisindən də istifadə edilmişdir. Nümunənin yuxarı hissəsində susambrunun başının, aşağı hissəsində isə quyruğunun yer aldığını görmək mümkündür. Bununla yanaşı əşyanın hazırlanmasında muncuqlu elementlərdən də istifadə edilmişdir. Onda qeyd etdim ki, haqqında danışdığımız boyunbağının görünməyən hissələri də mövcuddur. Belə ki, əşyanın daxili hissəsində aid ərisi ilə yanaşı sidr və tütünnən də istifadə edilmişdir. Bu materialların boyunbağıya əlavə güc verdiyinə inanırdılar. Əncə görün boyunbağını taxan şəxs ayı gücünə sahib olur və öz xalqını düşmənlərdən və xəstəliklərdən qorumaq gücünə malik olurdu. Nəticə etibarı ilə biz bu əşyanı mənəvi obyekt kimi istifadə edə bilərik. Onun səma sahibi kimi ifadə edilən bir şəxs tərəfindən istifadə edilməsinin səbəblərindən biri də budur. Qeydlərə əsasən, qəbilənin lideri olan səma sahibi ovda olarkən başqa bir qəbilənin onların ərazisinə hücum etdiyini eşidir. Boyunbağının düşmənlərinə keçməməsi üçün onu kiçik qardaşına verir. Bu isə bir növ qəbilə başçısının boynbağını öz həyatından üstün tutduğunu göstərir. 1873-cü ildə baş vermiş bu hücum tarixdə Kanyon döyüşü kimi ifadə edilir. Onu da qeyd etdim ki, artıq 40 ildən çox idi ki, Pawni və Lakota xalqları arasında müharibə gedirdi. Ümumiyyətlə bu dövrdə aparılan siyasət olduqca mürəkkəb idi. Pawni xalqı Abash hökuməti ilə işləmək qərarına gəlir. Abash hökumətinin isə bu məsələdə əsas məqsədi transkontinental dəmir yolunun inşası zamanı təhlükəsizliyin təmin edilməsi ilə əlaqəli idi qəbilənin lideri isə yerləşdirmək kimi ifadə etlə müqaviləni dəstəkləyirdi. Belə ki, bu müqaviləyə əsasən qəbilə Abiş ordusunu kəşfiyyat dəstəyi ilə təmin etməli və inşa edilən dəmir yolunun binasını qorumalı idi. Bunun müqabilində isə Abiş ordusu qəbilənin təhlükəsizliyini təmin etməli idi. Ancaq hər şey müqavilədəki kimi olmadı və Poni qəbiləsinin insanları vəhşicəcə cinayətə gətirilədildi. Məlumatlara əsasən qətlə yetirilənlərin 3/2-si qadınlar və uşaqlar idi. Qeyd etdim ki, vətəndaş müharibəsindən sonra ABŞ-ın Atlantik və Sakit okeanlar arasındakı bütün torpaqlara sahib olması planı reallığa çevrilmişdi. Bu hadisədən sonra Pauni qabiləsi həmin dövrdə Hindistan ərazisində kimi tanınan bir bölgəyə köçürülmüşdü. Nəticə itibari ilə haqqında danışdığımız əşyanın əslində dəhşətli bir tarixə malik olduğunu görürük. Boyunbağının hazırlanmasında müxtəlif heyvanlardan istifadə edilməsini, qabilənin heyvanlarla sıx əlaqədə olması kimi də ifadə edə bilərik. Pauna qabiləsinin səxladığı heyvanlar xüsusi atributlara və güclərə malik idi. Haqqında danışdığımız boyunbağı isə Pauna qabiləsi üçün olduqca əhəmiyyətli bir əşya olmaqlayanaşı, Amerikanın tarixində də önəmli bir mərhələni özündə kisetrirdi. Qeyd etdim ki, 1998-ci ildə Pauna qabiləsinə məxsus bir qrup insan Denver incəsənət muzeyini baş çəkmiş və burada onlara aid olan bu əşyanı ziyarət etmişdilər. Qrupda yer alan şəxslərdən birinin boyunbağının yanında dayanaraq ona doğa etməsi diqqət çəkmişdir. Səni bəzədim və torpaq ananın qəlbinə yerləşdirdim. Mənə rəhmet etməni və dualarımı eşitməyini istəyirəm. Bundan sonra səni qoruyacaq və evinin ən yaxşı yerində saxlayacaq şəxsə sağlam və uzun ömürlü həyat bəxş elə. Bir vaxtlar sən görkəmli lider, səman sahibinə rəhbərlik edirdin və o, sənin sayəndə güdrət sahibi idi. İndi sənə qayğı göstərən şəxsdən xeyirxahlığına sərgəmə və onu müdrik bir lider və böyük bir insan et. Ailə cəmiyyətinə aid olan insanların həyatlarının hər zaman uzun olması diləyi ilə.